Sabiq deputat Azərbaycan həbsxanasında penitensiar xidmətinin verdiyi məlumata görə koronavirusa yoluxub və cəhənnəmə vasıl olub. Rəfail Cəbrayılov. Bu Rəfail Cəbrayılov düz 11 Azərbaycan vətəndaşına pul atıb və nə az, nə çox 2 milyon yarım dəyərində. İndi isə üzümü Azərbaycan hakimiyyətində tuturam. Hər birinizin axırı qara torpaqdır. Bunu yaddan çıxarmayın. Azərbaycan xalqının nə qədər ki siz haqqına girəcəksiniz, onların pullarını mənimsəyəcəksiniz, haqlarını tapdalayacaqsınız, o dünyada hamınız gecə-tez cavab verəcəksiniz. Ona görə də ayılın. Ayılın ki, bu Rafael Cabbarov kimi, Cəbrayılov kimi şərəfsizlik eləməyin. Öləndə də nəhlət aparmayın, rəhmət aparın. Amma bu oğrəş öləndə də nəhlət apardı. Tüpürüm onun görümə. Bilsin onun yaxınları da ki, eləcinə şərəfsiz, sabiq bir deputat olub o. Azərbaycan xalqı bilin və bilmiş olun. Bu yap rejimi nə qədər ki var, o qədər dəziyyət çəkəcəksiniz.